Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim. Kanalımda hər birinizi xoş gördük. Bugünkü videomda sizlər üçün hər bir xanımın rahatlıqla hazırlaya biləcəyi, sadə və hazırlaması çox asan olan, uşaqların da çox sevdiyi şokoladlı peçenyalar hazırlayıram. Peçenyaların xəmiri üçün ev temperaturunda olan 2 ədəd ağlı sarılı yumurta götürürük. Üzərinə 200 qram şəkər tozu əlavə edirik. Bu da istifadə etdiyim 200 ml stəkan ölçüsü ilə 1 stəkan dolu şəkər tozu eləyir. Və bura 1 paket şəkərli vanil əlavə edib, bunları sadəcə yumurta çırpan vasitəsilə 2-3 dəqiqə müddətində qarışdırırıq ki, şəkər də yumurta da tam bir-birinə qarışsın. İstəsəniz mikser vasitəsilə də 2-3 dəqiqə qarışdıra bilərsiniz. Bir qədər qarışdırdıqdan sonra üzərinə 200 qram ev temperaturunda tam yumuşalmış kərə yağı əlavə edirik. Kərə yağını istəsəniz margarin paçka yağları olur, həmin yağlardan da istifadə edə bilərsiniz. Amma mütləq çalışın ki, yağ ev temperaturunda, yenə də qeyd edirəm, tam yumuşalmış yağ olsun. Mənim yağım donmuş halda olduğu üçün, yəni buzluqdan çıxartmağımı unutmuşam, buzluqda qalmışdı yağım, donmuş halda olduğu üçün mən ona görə əridib istifadə etdim. Amma yağ ev temperaturunda tam yumuşalmış olanda, onda xəmir daha da gözəl olur. Ona görə də məsləhət görürəm ki, yağınızı öncədən soyuducudan çıxardın, ev temperaturunda masanın üzərində qalsın, yumşaq yumşalsın və beləcə istifadə edin. Yağımızı da 200 qram yağı da içərisinə əlavə etdikdən sonra 100 qram xamadan istifadə edirik. 100 qram xamada yarım stəkan eləyir. Xama olmasa bu reseptdə xamanı qatıqla və ya adi qaymaqla da əvəz edə bilərsiniz. Yəni, fərq etməz. Hər ikisi ilə əvəz etmək olar. Sonra unun yarısını əlavə edirik. Bir paketdə, yəni 10 qramda qabartma tozu əlavə edib biraz qaşıqla qarışdırırıq. Qalan unumuzu da əlavə edərək yumuşaq xəmir yoğururuq. Mən ümumilikdə bu xəmir üçün 540 qram undan istifadə etdim. 540 qram unda istifadə etdiyim 200 ml stəkan ölçüsü ilə 4 stəkandan 2 xörək qaşığı artıq un eləyir. Unu bir dəfəlik əlavə etməyin xəmirə, çünki unların növündən asılı olaraq ola bilər ki, 1-2 xörək qaşığı sizlərdə un az istifadə oluna bilər. Bu da, yenə də qeyd edirəm, unun növündən asılıdır. Baxın, belə yumşaq bir xəmir olur. Xəmiri gözlətməyə ehtiyac yoxdur. Xəmiri gözlətmirəm. Birbaşa başlayıram hazırlamağa. Xəmirdən bir parça götürürəm. Haradasa kiçik mandalin böyüklüyündə, belə desə, yəni qozdan biraz iridir kündələr. Götürürəm, biraz ovcumun içərisində yuvarlayıram və gördüyünüz şəkildə biraz əlimlə açıram və içərisində mən şokolad yağlarından istifadə edirəm. Amma içliyinə istəsəniz, adi damla şokoladdan da istifadə edə bilərsiniz. Pletka şokolad da qoya bilərsiniz və ya qatlaşdırılmış süddən də, cemdən də istifadə edə bilərsiniz. Bu artıq qalıb sizlərin zövqünə. Mən şokoladdan istifadə edirəm və gördüyünüz şəkildə həm dairəvi formada, həm də biraz uzunsov formada içliyi əlavə etdikdən sonra forma verirəm və məsafəli şəkildə bunları listimə düzürəm. Mən peçenyaları bir qədər iri formada hazırladım. Ona görə məndə 21 ədəd peçenya alındı bu reseplə. Məsələn, biraz kiçik ölçüdə hazırlasanız, onda ola bilər biraz artıq da çıxar və ya iri ölçüdə hazırlasanız, elə 20-21 ədəd belə peçenyalar alınacaq. Yəni, bir listim doldu, 4 ədəd də peçenyanı mən başqa listin içərisinə qoyub pişirdim. Və öncədən artıq sobamı da yandırmışam. Adi kiçik sobalarda 180 dərəcədə bişirə bilərsiniz. 25-30 dəqiqə müddətində peçenyalar bişib hazır olur. Biraz üzəri qızılı rəng alır götürürəm. Çox xına kimi qızartmıram, amma bir qədər qızardıram. Amma mən çox şirniyyatlarımı demək olar ki, konveksiya sistemində bişirdiyim üçün mən 150 dərəcədə bişirdim və yenə də qeyd edirəm, 25-30 dəqiqə müddətində bişib hazır oldular. Gördüyünüz kimi biraz qızarıb götürürəm və tam soyduqdan sonra istəsəniz üzərinə şəkər pudrası səpib bu cür də süfrəyə verə bilərsiniz və ya süfrədə görünüşü gözəl görünsün deyə istəsəniz bu cür üzərinə qatlaşdırılmış süd çəkə bilərsiniz. Üzərinə də kakos və ya doğranmış və ya rondodan keçirilmiş quz ləpəsi də səpib bu cür də süfrəyə verə bilərsiniz. Yox, əgər heç birindən yoxdursa, onda sadə formada şəkər pudrası üzərinə səpin və ya bu qatlaşdırılmış südün əvəzinə bal çəkə bilərsiniz üzərinə, mürəbbə şirəsi çəkə bilərsiniz üzərinə, yerində üzərinə kakos səpib bu cür süfrəyə verə bilərsiniz. Çox gözəl görünüşü olur, sadə, hər kəsin rahatlıqla hazırlaya biləcəyi dadlı peçenyalardır.
Ən əsası da bu peçenyaları şokoladlı olduğu üçün uşaqlarınız çox sevəcəklər. Dəyərli izləyicilərim, kim hardan videomu izləyərsə, hər birinizdən çox xahiş edirəm ki, videomuzu izləyərkən saniyənizi ayırıb kanalıma dəstək olmaq üçün yuxarıda gördüyünüz bəyən düyməsinə toxunaraq videolarımızı bəyənməyi unutmayın və əgər bəyənirsinizsə, yaxınlarınızla da videolarımızı paylaşın və sizlər də kanalımın böyüməsində mənə bu cür dəstək olmuş olarsınız. Dəstək olan hər kəsə də buradan ayrı-ayrılıqda öz təşəkkürümü bildirirəm. Bu da peçenyalarımızın iç görünüşüdür. Bir qədər ovuntulu peçenyalar alınır, amma çox dadlı peçenyalardır. Hazırlayan hər kəsə nuş olsun, göz haqqınızı halal edin, rəylərdə xoş sözlər yazan hər kəsə, hər bir izləyicimə bir daha öz təşəkkürümü bildirirəm. Allah sizləri var eləsin, salamat qalın inşallah yeni videolarda görüşənədək.